Yeri gəlmişkən, mən buradan o Qarabağlarla bağlı tez-tez səslənən bir fikrə mütləq münasibət bildirmək istəyirəm. Bildirməliyəm və istəyirəm ki, hamınız Azərfilm ailəsi olaraq bu ideyanın məhz əzizən vətənlər, mən yanaşdığım kimi yanaşasınız. Azərbaycan xalqı buna məhz belə yanaşmalı bu hadisəyə. Çoxları tez-tez efirə çıxıb, müxtəlif efirlərdə Qarabağlıların ünvanına irad bildirirlər ki, ay Qarabağlılar niyə ayağa qalxmırlar, Qarabağlılar qalxsınlar ayağa, sonra biz onların dalınca gedək, neyniyək? Əvvəldə bizim de efirdə belə qonaqlarımız olub, deyiblər, danışıblar. Hətta mən özüm demişəm ki, təbii ki, ağlayancan birinci döyüləndir də, sən döyülən sənsən, sən qışqırmalısan ki, mən bilim ki, sən ağlayırsan, mən sənin köməyinə gəlim. Əslində baxsanız, bunun yanaşma tamam başqa cür olmalıdır. Və mən Qarabağlı kimi, əsən vətənlər, istəyirəm bütün Azərbaycan eşitsin mənim, mən Qarabağlıyam. Mən Xocalıda yaşayırdım. Üzüm elədilər. Qadınımı, qızımı zorladılar. Əsir götürdülər. Özümü də öldürdülər. Xocalıda daha Qarabağlı qalmayıb. Mən Ağdamlıydım. Erməni hücum elədi. Bakı başda olmağından bütün Azərbaycan məni erməninin əlindən xilas edə bilmədiz. Erməni Ağdamda, Laçında, Kəlbəcərdə, Zəngilanda, Cəbrayılda hücum elədi. Füzulidə mənim qadınımı, qızımı əsir götürdü. Özümü də öldürdü. Daha adını sadaladığım bu torpaqlarda yerli sakin Qarabağlı qalmayıb. Qarabağı kim azad etməlidir? Xahiş edirəm, yazın bu cavabınızı bura. Xahiş edirəm, hamınız yazın bura. Və mən Xocalıdaydım. Məni öldürdülər. Arvadım, qızım erməninin əlində əsir. Özümü də öldürdülər, başımı da dərisini soydular. Mən yoxam. Torpaq qalıb sahibsiz orada. Kim azad eləməlidir torpağı? Mən istəyirəm hər biriniz burada cavab yazarsınız ki, kim Azərbaycan? Qarabağlar ölüb yoxdur. Qarabağlıları qırdılar. Biz Azərbaycanlılar Bakı başda olmaqla Bakı, Gəncə, Lənkəran, Şəki, Balakən, Qaxdağ, Naxçıvan biz o Qarabağlıları qoruya bilmədik. Qarabağlılara köməyə getmədik vaxtında. Fərqi yox səbəbindən qoyaq qırağa. Qarabağlıları biz o yerində qorumadıq. Erməni gəldi Qarabağlını öldürdü, qurtardı, bitdi. No, kim onu xilas eləməlidir? Biz. Biz, bəli biz hamımız millət olaraq biz eləməliyik bunu. Dostlar, dünən Oğuz TV-də zəng edir Lənkərandan bir adam. Yəqin ki, Araqda da vurub indi danışır. Qarabağların ünvanına bu cür yanaşma irəli sürür. Bu separatizmdir. Bu separatçılıqdır. Yəni yerlibazlıq əsası xalqı parçalamaqdır. Naxçıvanı özün qorumalıdır. Bir baxın, ilk separatist Azərbaycanda, ən böyük separatist Heydər Əliyevdir dostlar. Millət ayılın bir gözünüzü açın baxın. Neylə Heydər Əliyev? Heydər Əliyev getdi ermənilərin müqavilə bağladı. Dedi sən mənə hücum eləmə, mən də sənə hücum eləməyim. Separatizmdir bu, separatçılıqdır. Bölücülükdür bu, böldü. Milləti böldü. Yerli əsasından böldü. İndi o verişi o vaxt vermişəm 2 il bundan qabaq. Bəlkə də bu gün bizə qoşulan təzə yeni tamaşaçılarımız bilmirlər söhbət nədən gedir. Ona görə də icazə verin. Bunu xırdatana bir balaca yada sarı mizə eləyim mən. Əslən vətənlər, gənclərimiz oxu bilmir. Orta nəslində çoxu bilmir. Dünya tarixində, heç bir xalqın tarixində olmayan bir hadisə baş veribdir. Fikir verin. Heydər Əliyev gedib ermənilərlə müqavilə bağlayıb ki, pürrəngi mürəbbəli çay içə. Siz bizə hücum eləyin, biz də sizə. Baxın, Ermənistan Azərbaycan separatçılıq necə olur? Ermənistan Azərbaycan durub yüzdə müharibə eləyir. Azərbaycan dövlətinin bir hissəsi separatçılıq eləyir. Heydər Əliyevin başçılığı altında. Bir baxın. Gedir düşmənlə müqavilə bağlayır ki, sən mənə hücum eləmə. Mən də sənə. Sən mənim sərhədində saxladığın gücü yönət Qarabağa. Qarabağın getməsində Qarabağlılar daha çox günahkardır, yoxsa Naxçıvanlılar.
Qarabağın işğal olunmasında nə Qarabağlılar günahkardırsa, yoxsa Bakılılar, Lənkəranlılar, Şəkillilər? Kim? Başa düşmədim mən? Biz öz məsuliyyətimizi dərk edənə qədər biz millət olmayacağıq. Bizi millət olmağa qoymurlar, düşmən gizlə gündüz işləyir. Min cür fırıldaq qurublar. Halkı bir parça arasında vursunlar. Bir nömrəli separatist Azərbaycanlı Heydər Əliyevdir. Bunu bilmirsiniz siz. Bilmirsiniz bilin. Bilin. Bildiniz. İndi qonşulara başa salın. Dostlarınıza başa salın. Qohumlarınıza deyin. Səhsini çıxan hər bir adama izah edin. Soruşun. Deyin, bu düşmənlə müharibə vəziyyətində olan bir dövlətin bir hissəsi gedir erməni ilə müqavirə bağlayır. Bunun adı nədir? Dünyada belə bir xalq olub, hə? Soruşuram sizdən. Aranızda tarixçilər var. Çox xahiş edirəm, mənə başa salın, bəlkə mən anlamıram. Dünyada oxumusuz elə bir xalq olsun ki, özün belə aparsın. Bir hissəsi gelsin düşmənlə olub bəzi hadisələr ki, gelib düşmənlə əlaqə giriblər. Gizlin. Gizlin ha, dostlar. Bunun adı nədir? Xəyanət. Üstad Süleyman kimi öldürüblər. Düzdür? Baxın, dünyanın hər yerində var bu şey. Türk Osmanlının tarixində isə çəkilməni kinolarda, kitabda yazıblar. Minlərlə belə fark var. Mongolla gedib, nə bilim, ələqə girən, Xristiyanla ələqə girən, düşmən tayfalarla ələqə girən, o qədər hər yerdə var o. Bütün xalqlarda var. Amma üstü açılan kimi onun adı qoyub xəyanət, onu öldürürlər, cəzalandırırlar. Bizdə isə Heydər Əliyev böyük dünya siyasətçisi adlanır. Dahi rəhbər adını alır. Niyə? Satırıb erməniyə. Əli Kiram daha çox düşməndir xalqa, yoxsa Heydər Əliyev kim deyə bilər? Burada mən sizdən soruşuram hamınızdan. Əli Kiram Azərbaycana daha çox ziyan vurub, yoxsa Heydər Əliyev? Gən kişi kimi danışan, bax, mən sizdən çox xahiş edirəm. Burada bütün o təəssüf keçdi qoya qırağa. Yerli bazlığı, qohum bazlığı, nə bilib, etnik mənsubiyyətini, Əli Kiram talışdı, mən də türkəm. Əli Kiram talışdı, mən də türkəm. Mən sizdən soruşuram, Əli Kiram Azərbaycana daha çox ziyan vurub pis deyirib, yoxsa Heydər Əliyev? Bir az ayıq yarına baxmaq lazım, ne buna? Əli Kiram ümumiyyətlə Qarabağda müharibə eləyəndə, Heydər Əliyev erməni ilə müqavilə bağlayıb, ha millət rəsmi, gedib müqavilə bağlayıb. Ki siz belə hüzum eləməyin. Biz də sizə hüzum eləməyəcəyik. Qoşuna barın, Qarabağa alın. Gedin, Əli Kiramın döyüşün orada. Adanda bir kiriyol, adanda bir ləyəqət olar. Nə qədər bizi qoyun yerə qoyacaqlar, hə? Nə qədər bizi aldadacaqlar? Vət, əsl vətən xain, əsl erməni, Azərbaycan xalqının böyük övladı Əli Kiram Hümmədovə qarşı təbiqat aparıb vaxtında. Qardaşım, başda dönün. Fark var, orada da. Zorla şeylə bəndi deyil ki. Sən zor elə bunu adın separatist qoyub, indi də separatizm sözün sanki Azərbaycanda bir baxına təbliğatın incəliyinə baxın. Mən bəyəsə dedim, separatizm ayırmaq deməkdir. Fərqi yoxdur sən milli zəmin də ayırırsan, dini zəmin də ayırırsan. Deyək ki, əgə bir şiyə durub, sünnülərin əleyhinə danışırsa, o da dini separatizmdir. Bir sünni durub şiyələrin əleyhinə danışırsa, bir cübbələ əhmət verir Türkiyədə başdan xaraq xəstə. Deyir şiyələr abisi deyir, cəhənnəmlik denənlərdir ki, ki danışır. Separatistdir köpək oğlu. Şəxsiyyəsiz adamdır, separatist adam. Sünnüdür, separatistdir. Neyin neyindi? Bir də baxdı, bir də şiyə qalxdı, adım qoyub şiyəyi, şiyələr adı yazacaqdır bu şeyləri. Deyir, mən şiyəyəm, mən İmam Hüseyin ağlayıram, bozbaşını yeyirəm, başlayır sünnülərin əleyhinə ki, ki danışmağa. Dini separatizmdir. Və ya da biri çıxırdı, bayaq Rəhim bəy də dedi, istəmədim vaxtını alam, Qərbi Azərbaycan adını qoyublar. Nə Qərbi? Qərbi Azərbaycan var dünyada. Belə bir yer yoxdur. İrəvan Azərbaycanlılardır. Daha doğrusu İrəvan türkləri demək lazımdır onlara. Nə Azərbaycanlı? İrəvan türkləridir. O bizim orub, İrəvan bizim orub. 90% türk olub, Rusun siyasətdən siyasətini təmizlənibdir. İndi sən durub deyəndə ki, məsələn biri, bir də baxsan, hakimiyyətdən narazıdır, başlayır, Naxçıvan mafiyası, Naxçıvan mafiyası. Və sonra belə də kesib, bunu ümid edir, Naxçıvanlılar, Naxçıvanlılar. Niyə, məqsəd nədir? Bu təbliğatı başa düşün,
O Naxçıvan mahvettiği adamları var bu hakimiyyətdə. Yəni, əslən Naxçıvanda olan cinayetkarlar. Bu təbliğatı onlar fikirləşiblər. Pul verib ağıllı başlı, bəzəni hürdürürlər Avropada. Niyə? Diqqətlə qulaq asın, mən sizə deyəcəm. Naxçıvanların əleyhinə separatizm başladırsan, yəni ayırırsan Naxçıvanları özündən, Naxçıvanları vahiməyə sağırsan, qorxuya sağırsan. Ki, baxın, təzə hakimiyyət gələndə axırıca çıxacaq sizi. Məşhur bir Naxçıvanı vardı, vaxtilə deyirdi ki, filan kəs bəzə, gəlsə hakimiyyətə bizi pitləyəcəklər. Naxçıvan cəmatına istəyir, mən kətlərin qulaq asıdan dinləyim məni yaxşı-yaxşı. Ki, hakimiyyət dəyişsə, filan regiondan gəlsə hakimiyyət, baxın, ay millət. Bunu bir öyrənin də, bəzə nə vaxt öyrənəcəksiniz, ölüb görmə aparacaq, mən sonra. Ancaq mən elçimə deymişcəm, istəmirəm özümdən çox şey aparaq o dünyaya. Öyrənin. Desək ki, bak, canımda can var, nəfəsim geyikcək, öyrənin, Naxçıvanlılar. Bak, diqqətəm şey verin. Deyirdilər ki, filan regiondan gəlsələr, Naxçıvanlar pitləyəcəklər Bakıda. Bunu eşidən Naxçıvanlı nə düşünməli, nə eləməli dostlar? Çox xahiş edirəm, sualıma cavab verəsiniz. Mən Naxçıvandayım, hakimiyyətdəyim, mən Naxçıvanlıyam. Hakimiyyətdəyim. Görürəm ki, nəsə xalq qalxıb mənim üstümə, bəzi Naxçıvanı da qoşulub. Hamısı ərlə verib, məni yıxmaq istəyirlər. Mən birdən-birə bu təbliğatı başlayıram aparmağa ki, mən gedəndən sonra kim gəlsə Naxçıvanlığa pitləyəcəklər. Naxçıvan zamanı nəfikləşmə, nə eləməlidir? Bilən var mı? Yazın, xarş edin. Əgər yeni hakimiyyət Naxçıvanları incidəcəksə, Naxçıvanlar nə eləməlidir? İndi mən Bakılıyam. Görürəm ki, cəmaat qalxır yavaş-yavaş məni yıxacaq. Tez oradan MTN-in xüsusi şəbəkəsi var, o bilərsiniz, şayi şəbəkəsi var, rəsmi dövlət idarəsidir, işləyirlər bunlar. Şaya buraxıram ki, yeni hakimiyyətə kim gəlsə məndən sonra Bakılıların başına it oynayacaqlar. Bakılılar nəyə necəkdir sonra? Babam Bakılıyam, hakimiyyətdəyəm. Oradan şayi yarım ki, cəmiyyətə. QİB-in MTN əliyinə, DTK-ın əliyinə. Yeni hakimiyyət müxalifə kimsə gəlir, adın o deyiləm o Naxçıvanlıdır, baxın ha, o Naxçıvanı gəlsə hakimiyyətə, Bakılılar, sizin axırda çıxacaqlar, bəsə vəzifə verməyəcəklər, sizə imkan verməyəcəklər, nə bilim, qaz gəlsin, gürək gəlsin, neynəyəsiniz. Başı doğru çıxacaqlar da, biz bir sözündən evuz yıxıldı. Naxçıvanı gəlir hakimiyyətə, Bakılılar, sizin evuz yıxacaqlar. Bakılılar neynə məlidir? Eyni qaydada Lənkəranlı, eyni qaydada Şirvanlı, şəkil fərq eləməz. İndi mən Naxçıvan cəmatına buradan sual verirəm. Əziz mənim yerlərim, qohumlarım, dostlarım, əslən Naxçıvandan olan Azərbaycanlılar, siz Naxçıvan mənşəli bu cinayətkarların son illərdə hakimiyyətdə olduğu müddətdə öz həyatınızda bir irəliləmə, yaxşılıq hiss eləmişsiniz? Mən Naxçıvan cəmatına soruşam, çox xahiş edirəm, buradan yazın. Bax, hakimiyyətdə olan Naxçıvan cinayətkarları var, əslən Naxçıvanda olan cinayətkarlar. Onların müddət dövründə Naxçıvan cəmatı, siz süfrənizin bollaşmasını, həyatınızın yaxşılaşmasını istəyirəmisiniz? Çox xahiş edirəm, yazın, həyə yox, Naxçıvanlar yazsın. İlqar Qulyev yazı yox, Afiyyədin Övəm yazı yox, xeyr. Təbii yox, cavab bəllidir. Çünki yaxşı olsaydı, bu günləri 200-300 min Naxçıvanlı Türkiyədə onun bunun
tövləsini təmizləməzdi. İstəmirəm çobud ifadə işlədən. Naxçıvan cəmatı bu günləri dədəsinin babasının yurdunu atıb, gedib Türkiyədə PKK'nın Kürdün tuvaletini təmizləyir, tablasını təmizləyir, peyin təmizləyir, peyin daşıyır. Elə naxçıvanlar var ki, şəxsən tanıyıram, ama mənim qohumlarım var bunların arasında. İstanbul'un zirzəmilərində, trikotaj fabriklərində günlərlə günüzü görmürlər. Gündəlik sürəyiş deyirlər. İndi sual mənim Bakılılaradır. Hörmətli Bakılılar. Yox, Şamaxırlara da mənim sualım. Şirvanlılara. Ayaz Mütəllib o prezident idi. Çox xahiş edirəm, Şirvanlılara da cavab versinlər. Əgər kişi kimi açıq danışacağıq. Şirvan cəmaatı, Şamaxırlılar. Siz Ayaz Mütəllib o hakimiyyətli də deyə o zaman Naxçıvanlılardan yaxşı yaşayırdınız. Bakılılardan yaxşı yaşayırdınız. Həyə yox. Şirvanlılar. Bir də bu Məşdəqallılar. Ayaz Mütəllibov hakimiyyətdə olanda Ayaz Mütəllibov hakimiyyətdədir deyə siz yaxşı yaşayırdınız Naxçıvanlılarla müqayisədə, Lənkəranlarla müqayisədə. Həyə yox. Xırdalan ağa Əsad yazıq xeyir. Sarxat dadaş yazıq xeyir. Təbii xeyir. Həkçilər. Mən istəyirəm millətimiz bir şey açıq adım bilsin. Bu yerlibazlıq hətta dini məsələlərdə o zaman qədər düşür ki, kimisəyə vəzifə gəlməyənə ehtiyac var ya da kimisə vəzifədən yıxırlar hakimiyyətdə. Onda bilin ha millət, yerlibazlıq o zaman iftihar bir his kimi, bir metod kimi, özünü müdafiə metodu kimi düşür ya da ada qoymayın Şamaxılılar, tez olun köməyə gəlin, Ayaz Mütəllibov yıxırlar. Niyə yıxırlar? Şamaxıldır ona görə. Yalancı atasına lənət. Mən Qurban Məmmədov Azərbaycan Xalq Cəbhəsinin sədr müavini Ayaz Mütəllibovun əliyinə ona görə çıxırdım ki, Ayaz Mütəllibov Qarabağın silahı əlindən yığırdı. Torpağı müdafiə eləmirdi. Xozalda baş verən hadisə idi. Dedim qardaş, sənə biz yalvardıq ki, bizi müdafiə elə. Ordu qoyaq istəmədim, bacarmadım, rədd ol get. Demədim, sən Şamaxırsan deyə rədd ol get. Dedim, sən bacarmadın, satqın alçaqsan sən. Sən ursun nökərisən bir namus, get. Qurban Məmmədov, mən Naxçıvanlıyam, Ayaz Mütəllibov hara aldı bilmirəm mən. Deyilək ya Şamaxıldı, ya Bakıldı, Maştağaldı bilmirəm mən. Mən o oradan olduğuna görə yox. Qarabağlıların silahını alıb, erməninin qabağında onu silahsız qoyduğuna, müdafiəsiz qoyduğuna görə qalxdım, üsyan elədim. Xalq olaraq bir yerdə bunu elədi özdə. İndi nə haqqından biz durub Qarabağlıları iddiam elə bilərik ki, nə qoyuş qaçdınız, haradasınız? Qarabağlı dönə deyir, filan filan bir yədə söz söhüşü ilə. Bəs sən filan vaxtı ayasın əli ilə, vəzir onun əli ilə mənim silahımı yığıb, mənim arvadımı, qızımı erməninin qabağında müdafiəsiz qoyanda sən haradaydın, hə? Soruşuram hamına, soruşuram hamınızdan, bütün Azərbaycan xalqından. Niyə qalxmadı qayaq o vaxt? Niyə demədi, hə, vəzir oğlu, ayaq köpək oğlu? Hə, bu çama Ağdamlının arvadının qızı, sən nətər erməni avtomatla gəlirsən, deyirsən, o fəni yığıb, sən. Niyə? Dedik, demədik. Günah bizdədir, Qarabağlıda yox. Qarabağlının haqqı var bugün, dura, loxma ilə tüfrə, mən nə daxil bu millətin üzrə ki, siz niyə bizi müdafiə eləmədiniz? Niyə durmadınız arxamızda, niyə? Məsələ budur. Qardaş da ayıq olmaq lazımdır. Bu günləri bu rejimdə olan Naxçıvan mənşəri, İrəvan mənşəri bəzi cinayətkarlara təhlükə yaranıb artıq. Ola görürlər ki, ay, xalq qalxır, necə ki, ayazı süpürdü atdı, bunu da süpürb atacaq. Tez oradan dövrüyə şey bıraxıblar, şayə. Baxın, ha, Naxçıvanlılar axır yaxşı olmayacaq. Bu da yaxşı yazdınız. Məqsəd nədir? Mən Naxçıvanı kimi bilsəm ki, hakimiyyətə gələn adam mənim Naxçıvanı olduğuma görə incidəcək. Mən bu hakimiyyətin dəyişməsində imkan verərəm. Hə? Hay, qardaşlar, bu siyasətdir, bunu öyrənin. Bunu başa sanın, hə? Qardaş, başınıza dönün. Hə, mənim üçün sənin hara olmaz, əhəmiyyət yoxdur. Doğma balam da olsan, mənim dövlətimi qanunlarına əməl eləyəsənsə, vergini vaxtını verəcəksənsə, torpağını müdafiə eləyəsənsə, qanunlarımı tabi olacaqsənsə, canım ciyərimsə. Yox, olmayasınsə, cəhənnəm olur. Hara olsun, mənə əhəmiyyət yoxdur. Mən burada elan eləyirəm. Naxçıvan mənşəli cinayətkarlara,
rüşvetör ve korrupsiyonlara karşı ilk mübarizə qalxan Naxçıvanlılar olmalıdır. Ve ben başta olmağını. Lənkərandan olan cinayetkarlara karşı birinci Lənkəranlılar qalxmalıdır ve qalxacaq. Bakılı olan cinayetkar məmura karşı Bakılı önündə getməlidir ve gedəcək. Onda biz millet olacağız. Yoksa bir de otururlar. O kimi nefret dönemi yoldaşla müzakir edirik. Bunun sosyoloji səbəblərini araştırmağa çalışırız. Deyirəm bak oturublar 5 dəfə fəhlə. Yeyib içirlər. Biri Şamaxadandır, biri Lənkərandandır, biri Naxçıvandan, biri Bakıdan, nə bilim, biri Şəkidən. Birdən biri deyir ki, bir hər hansı məmun adınsa ki, deyir o Naxçıvan onun ünvanı bir söhür söhür. Naxçıvanlı kimi söhür. Reaksiya necə olacaq? Orada olan Naxçıvanlı fəhlə dərhal durub onun özünü söyəcək. Ailə qatacaq bir-birini. Qanmayacaq ki, onun söhürdüyü adam söhürləti köpəyə olur, deyir. Naxçıvanlı oldu, Bakılı oldu, nə dəxil var ki, cinayətkar da bu adam. Fikrim satır ne demek istedim? Həsən vətənlər, bu yerli bazlıq əsasında separatizmi Azərbaycana gətirib Heydər Əliyev 70-ci illərdən. Yerli bazlıq əsasında. Dövlət inzibati separatizmi yəni dövlətin parçalanması ilə bağlı olan separatizmi gətirib Azərbaycana kim? Heydər Əliyev. Gidib ermənilər müqavilə bağlayıb. Əl-Kiram Hümmətovu bir başqasının separatist oğlu aldığını sübut edən bir fakt var ortada. Ki Əl-Kiram desin ki, biz Azərbaycandan ayrılırıq. Bir dəfə bir Avropada dostum var. Tavış kardeşim var. Söhbət eləyirdi və dedim, bizdə mənə bezdirib sənəsən. Ümumiyyətlə, mən razıyam, tez ol. Ayrılın, ətəkim yaxamızdan. Çıxın gedin, ayrıca dövlət qurun. O başladı mı? Söylemeye ki dolanırız ama bizi. Sen bilmiyorsun. Dövlət qurmaq mümkün değil burada. Kimdir sen deyən ki ayrılık Azərbaycanlı? Dedim ben ne istedim rəhmətliyin oğlu. Da bezdirirsen mənə deyirəm ayrıldık git. Deyirəm ayrılırsa ayrılık imkanım yoxdur. Məsələ nədir dostlar? Başa düşün. Xalqımıza karşı böyük bir tələ hazırlanır. Biz onun karşısında almalıyıq. Nədir bu tələ? Çox haqlı, çox milletli dövlətlərin yıxmaq üçün istifadə olunan ən gözəl təsirli mexanizm milli qarşıdövə yaratmaqdır. SSR nələ yıxdılar? Rusiyanın da Allahın köməkliyindən inşallah elə həmin metodu yıxacaqlar. Çünki Rusiyada əlahiddə yaşayan, həqiqətən də dövlətçilik ənənəsi olan və vaxtı ilə işğal olunan və bugün də mərkəzi hakimiyyət tərəfindən haqları pozulan böyrü şovinizminin qurbanı olan haqlar, böyük milletler var. 29 inşallah dövlət çıxacaqdır Rusiyadan. Geç tezi var. Tələsimi görəcəksiniz. 15-i çıxıb, 29 qalır hələ. Azərbaycan da ovuzumuzu isim edə bir dövlətdir. Burada da iki böyük halk var. Say baxımından. Talışlar və türklər. Azərbaycanı sən məhv eləmək istəyirsənsə, bu iki xalqın arasını vur, düşmən elə qansılı və stalı. Qutadı getdi. Dövlət bunu bilir. Xarici dövlətlər bunu bilirlər. Moskva bunu bilir. Ona görə iş aparır. Ermənistan milyondan o pul qoyur iş aparır. 5 tane talışı tuturub Moskvada. Pulun verir. Deyirsən türkü söy. 5 tane türkü tutur. Tula kimi pulun verir. Deyirsən de bu talışı söy. Qobre sosial şəbəkədə güya ki kimsə talış xalqının təəssüf keçidir. Oradan döşür. Burada da güya kimsə türkün təəssüf keçidir. Ay bir namus ben sana Türkçe demişim git bana cevap ver. Mənim əvəzindən ki mən sana. Danışıq o danışsın. Sen deyim mənim əvəzindən niye söylüyorsan danışı? Bu bir metoddur. Bunu istəyir biləsiniz. Bunu bilmək lazım.